Edinburghda yerləşən Celtic Renewables şirkəti qədim fermentləşmə metodu ilə viski istehsalının butullantlarını yanacağa çevirir. Daha doğrusu yanacaq üçün biobutanol adlı əlavə qatqiya. Bu yaxınlarda keçirilən təqdimat mərasimində bu fordun çərində yanacağa həmin biobutanol əlavə edilir. It's quite fitting to use a Ford for this start. Biz Ford markasını təsadüfən seçməmişik. Bu istehsalçının ilk modeli bioyanacaqla işləyib və bizim bu avtomobilin çənlini doldurmaq üçün istifadə etdiyimiz fermentasiya prosesi artıq 100 ildir ki, mövcuddur. Bu proses kütləvi istehsalda yararlılığını artıq sübut eləyib. Biobutanol maşının çənlindəki yanacağın ümumi həcminin 15%-ni təşkil edə bilər. Bu halda avtomobilin yanacaq sistemində heç bir dəyişikliyə ehtiyac qalmır. Bio tanolu həm dizelə həm də benzinə qatmaq olur. Bizim visketullantlarından yanacaq hazırlamaq imkanlarımız böyükdür. Bu nəhəng istehsal sahəsinə çevrilə bilər. Ekoloji cəhətdən təmiz, iqtisadi cəhətdən isə sərfəli sahəyə. Celt Renewables şirkəti artıq gələn ildən bu yanacağın istehsalı üçün fabrika açmağı planlaşdırır. Bu fabrikin ilə yarım milyon litr biobutanol istehsal edəcəyi gözlənilir bəbu hələ tam istehsal gücü deyil. Şotlandiyada viski istehsalı və yaranan tullantılar bu həcmi 100 dəfə artırmaq imkanı verir.